Rusiyada məşhurlaşan azərbaycanlı bloger Hüseyin Həsənov Bakıya gəlib. Dəniz kənarı məkanlardan birində dincələn bloger restorana yollanıb. O, məkanda musiqi alətində ifa edən musiqiçinin başından pullar töküb. Həmin görüntüləri Hüseyin sosial şəbəkə hesabında yayımlıb. Boğazında kalsın. Övladım olmadığı üçün sevinirəm. Çünki indi ana sevgisi yoxdur. Bu sözleri qonağım ol verilişində müğənni Niyam Salami deyib. Onun fikrincə indiki analarda hissiyat yoxdur. Uşağı daya saxlayır. O kimdir? Uşağı sən dünyaya gətirmisən. İnsanlar var ki, illərlə övlad həsrətindədir. Görürəm, pampersi taxıb gəzdirir. 15-20 il əvvəldə qalıb bu fikir. İnsan o qədər yüklənib ki, qadın da, kişi də bilmir necə yaşasın.